Əziz izləyicilər, hərbi xəbərlərimizi ermənilər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. Müzəffər Azərbaycan ordusu Füzulinin Qobi Dilağarda, Yalp Rəhmədli, Yuxarı Yağlıbənd, Dilağarda, Seyid Mahmudlu, Ələsgərli, Xocalının Dəmirçilər, Sanaqçı, Mədədkənd, Sığınaq, Xocavəndin Susanlıq, Domi, Tuğ, Akaku, Azıq, Cəbrailin Hüseynallar, Söyüdlü, Aşağı Sirik, Qubadlının Yuxarı Mollu, Aşağı Mollu, Xocik, Zəngilanın Keçikli, Ördəkli kəndlərini aşğaldan azad etmişdir. Eşk olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır. Publika Azın xəbərinə görə bunu Prezident İlham Əliyev özünün rəsmi Twitter hesabında yazıb. Allah əsgərlərimizi qorusun.